Sovetskidə yerləşən Hacı Cavad məscidi ətrafında müəmma davam etməkdədir. Dünən sökülməsi gündəmə gələn ibadət ocağına toplaşan yüzlərlə dindar məscidin sökülməsinin qarşısını bir müddət də olsa ala bilib. Bugün günorta saatlarından etibarən məscid icması və hüquq-mühafizə orqanlarının əməkdaşları arasında müzakirələr davam edib. İcmanın verdiyi məlumata görə məscidin sökülməsi hələ ki təxirə salınıb. Bunu APA-ya açıqlamasında Azərbaycan prezidentinin ictimai siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov deyib. Əli Həsənov bildirib ki, prezident İlham Əliyev məscidin sökülməsi ilə bağlı yaranmış vəziyyətdən narahat olub. Stat, dövlət başçısı narazılıq edən inanclı insanların reaksiyasını nəzərə alaraq məscidin sökünçüsünün dayandırılması, məsələnin hər tərəfli araşdırılması, binanın texniki vəziyyətinin tam obyektiv qiymətləndirilməsi və müvafiq təkliflərin təqdim olunması məqsədilə xüsusi komissiyanın yaradılması barədə tapşırıq verib. Binanın rəisimiz indi gəlir, konkret bir xəbərlə gəlir. İndi qardaşım gəl otur. Yox, çox sağ olun, yəni, siz olarsınız. Yox, yox. Hər ikimiz də Azərbaycanlı. Hesabdır, sıma varsa. Azərbaycanın qeyrətli çəkən qardaşlar. Sağ olun, vallahi billah. Biz tərəfdən bir narazılıq, bir qeyd. Yox, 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 yox. Heç bir narazılıq yoxdur. Mən narazılıq da bir-birimizə qarşı da olmayacaq. İnşallah. Hörmət hörmətə bağlı. Daha rəisimizə gəlir. Bizim istədiyimiz eləyəm. Bizim istədiyimiz eləyəm. Orada səbirli olanı gözləyəm. Dövrət qurumlarından deyəsən hansı ki məsələ bu işlə bağlıdır.